Vitali Bianchi. Quyruqlar. Quyruq arzusunda olan bir milçək insanın yanına gəlib güləy-güzar edir ki, bəs mənim niyə quyruğum yoxdur? O deyir, bütün heyvanların quyruğu var, mənim isə yoxdur, mən də quyruq istəyirəm. Quyruq sənin nəyinə gərəkdir? Deyə insan soruşdu. Bütün heyvanlarda olduğu kimi, milçək dedi, mənə də quyruq gözəllik üçün lazımdır. Amma mən quyruğu yalnız gözəllik üçün olan heyvan tanımıram. Sən elə quyruqsuz da pis yaşamırsan. Sonra milçək o qədər deyindi, o qədər vızıldadı ki, gah şirniyyata qondu, gah burnuna qondu, gah bir qulağına vızıldadı, gah da o biri qulağına. Daha bəsdir, yurdu milçək insanı və o milçəyə dedi. Yaxşı, sən bağa, meşəyə, çaya, sahəyə uç. Hələ bax gör oralarda quyruğu yalnız gözəllik üçün olan heç olmasa bircə dənə quş, heyvan və ya həşərat tapacaqsanmı? Tapsan onlardan istəyərsən. Milçək sevindi və pəncərədən uçub getdi. Milçək bağdan uçanda bir dənə ilbiz gördü. İlbizin yanına uçaraq qışqırdı. Ey, ilbiz, quyruğunu mənə ver. O səndə yalnız gözəllik üçündür. Yox, yox, sən nə danışırsan, ilbiz dedi. Məndəki heç quyruq da deyil. Bu əslində mənim qarnımdır. Mən qarnımı yığıram, açıram. Yığıram, açıram və beləcə sürünərək hərəkət edirəm. Mən sürünürəm. Milçək səhv etdiyini görüb uçmağa davam etdi. Çaya tərəf uçub gəldi. Burada bir balıq və bir xərçəng gördü. Hər ikisinin də quyruğu var idi. Milçək əvvəlcə balığa dedi. Quyruğunu mənə ver. O səndə yalnız gözəllik üçündür. Heç də gözəllik üçün deyil, deyə balıq cavab verdi. Quyruğum mənim, sükanımdır. Bax, əgər sağa dönmək istəyirəmsə, quyruğumu sağa çevirirəm. Sola dönmək istəyirəmsə, sola çevirirəm. Quyruğumu sənə verə bilmərəm. Bu zaman milçək xərçəngə dedi. Quyruğunu mənə ver, ay xərçəng. Verə bilmərəm, deyə xərçəng cavab verdi. Mənim ayaqlarım zəifdir, nazikdir. Mən onlarla üzə bilmirəm. Amma quyruğum enlidir və möhkəmdir. Quyruğumu suya elə vururam ki, o məni qabağa tullayır. Şap, şap. Və beləcə istədiyim yerə üzürəm. Quyruğum mənim avarımdır. Milçək uçmağa davam etdi və gəlib meşəyə çatdı. Burada bir ağac dələn gördü və ona dedi. Quyruğunu mənə ver, ay ağac dələn. O səndə yalnız gözəllik üçündür. Kim səni? Deyə ağac dələn gülümsəndi. Bəs onda mən ağacları necə dələcəm? Özümə necə yem axtaracam? Balalarıma necə yuva quracam? Dimdiyinlə edərsən, milçək dedi. Dimdi öz yerində, ağac dələn cavab verdi. Amma quyruqsuz, mümkün deyil bacarmaram. Bax, diqqət ilə gör ağacları necə dəlirəm. Ağac dələn möhkəm və sərt quyruğunu ağacın qabığına dirədi. Bütün bədəni ilə silkələnərək ağaca necə dimdi yatdısa, ətrafa yonqarlar səpələndi. Milçək gördü ki, həqiqətən də ağac dələn ağacları dələndə quyruğuna söykənir. Quyruqsuz işi çətin olar. Quyruğu ona dirək verir. Beləcə yenə uçmağa davam etdi. Balaları ilə birlikdə kolluqların içində oturan bir marala rast gəldi. Baxdı ki, maralın quyruğu balaca, ağ və yumşaqdır. Sevindi və quyruğunu mənə ver, ay maral! Deyə necə ucadan vızıldadısa, yazıq maral qorxdu. Yox, yox, sən nə danışırsan, maral dedi. Quyruğumu sənə versəm, balalarımın halı necə olar? İtib batarlar, Quyruğun balalarının nəyinə gərəkdi ki? Deyə milçək təəccüblə soruşdu. Bəs necə? Əlbəttə gərəkdi, maral dedi. Bax, məsələn, canavar üstümüzə hücum edəndə mən gizlənmək üçün meşəyə qaçıram. Balalarım da mənim dalımca qaçırlar. Amma bu dağların kolluqların içində məni görə bilmirlər. Bu zaman mən ağ, yumşaq quyruğumu yelləməyə başlayıram. Bura gəlin, bura, deyə onlara işarə edirəm. Onlar da gördükləri ağ nişanənin dalınca qaçaraq mənim yanıma gəlirlər. Beləcə hamımız canavardan qaçıb xilas oluruq. Milçək çarəsiz yenə uçmağa davam etdi və bu dəfə bir tülkü gördü. Ah, tülkünün nə yaman quyruğu var. İri, yumşaq, kürən, bir sözlə çox gözəl. Hə, dedi milçək və öz-özünə düşündü. Bax, bu quyruq 100% mənim olacaq. Uçub tülküyə yaxınlaşdı və quyruğunu mənə ver, deyə qışqırdı.
Sən nə danışırsan, ay milçək? Tülkü dedi. Quyruqsuz mən bataram, itlər dalımca düşər və tezcə tutar məni. Amma quyruğum olsa onları aldada bilərəm. Quyruğunla onları necə aldadırsan ki? Milçək maraqla soruşdu. İtlər məni tutmaq üçün yaxınlaşanda mən quyruğumu yellədib onları azdırıram. Quyruğumu sağa yellədib özüm sola qaçıram. Onlar səhv etdiklərini anlayanda mən artıq çoxdan uzaqlaşmış oluram. Milçək gördü ki, həqiqətən də heyvanların quyruqları gözəllik üçün deyilmiş. Hər bir heyvanın quyruğu onların işlərinə yarayır. Daha edəcək bir iş qalmadığına görə milçək kör peşman evə qayıdır. O, yenidən insan yanına gəldi. İnsan pəncərənin qabağında oturub həytə baxırdı. Milçək yenə başladı onu bezdirməyə. Gəlib adamın düz burnuna qondu. İnsan əli ilə burnuna vuranda, milçək tez alnına qondu. O əli ilə alnına vuranda, milçək yenə burnuna qondu. Uf, əl çək məndən, ay milçək! Əl çəkməyəcəm, deyə milçək ucadan vızıldadı. Mən quyruq istəyirəm. Bütün heyvanlardan soruşdum, hamısının quyruqları işlərinə yarayır. Bəs mən nə edeyim? İnsan gördü ki, milçək ondan əl çəkən deyil. Ah, milçək necə də zəhlə tökəndi. Ondan canını qutara bilməyəcək. Düşündü və dedi. Milçək, ay milçək, bir dayan, gör sən həyətdəki inəyi. Get bir ondan da soruş öyrən gör, quyruğu hansı işinə yarayır. Yaxşı, milçək dedi. Gedim inəkdən də soruşum. Milçək pəncərədən həyətə uçdu. Gəlib inəyin belinə qondu və başladı vızıldamağa. İnək, ay inək, quyruq sənin nəyinə lazımdır? İnək, ay inək, inək, quyruğu nə inəyirsən? İnək! İnək sustu, sustu və birdən quyruğu ilə belinə necə şapıldatdısa, milçək bərk əzildi və yerə düşdü. O artıq yaxşı bildi ki, inəyə də quyruq nə üçün lazım imiş. Və beləcə əziz uşaqlar, burada da milçək yaxşı başa düşdü ki, bütün heyvanların quyruqları yalnız gözəllik üçün deyilmiş. Hələlik!